Salam, hər vaxtınız xeyir olsun. Bugünkü mövzu izahımız leksikologiya ilə bağlıdır. Keçək dərsimizin izahına. Söz dilin əsas vahididir. Dildəki sözlərin hamısı birlikdə dilin leksikasını, yəni lüğət tərkibini təşkil edir. Leksikanı öyrənən dilçilik bölməsi leksikologiya adlanır. Burada baxaq indi biz nəyə? Yaranan leksik məna nədir? Qrammatik məna nədir? İlk öncə belə sözlərin yaratdığı məna qruplarına baxaq. Sözün leksik mənası, bir də var qrammatik mənası. Leksik məna nədir? Leksik məna sözün, yəni ilkin təşkil etdiyi mənasıdır. Təsəvvürdə canlandırılan, ilk onun barədə ağlımıza gələn anlayış onun leksik mənası, yəni ilkin leksik lüğəvi mənasıdır. Buna nəyi deyə bilərik? Kiçik bir şey deyə bilərik ki, məsələn, alma deyirik. Alma. Alma dediyimiz zaman ağlımıza nə gəlir? Hər hansısa bir meyvə, düzdür? Meyvə gəlir, hər hansı yox, meyvə gəlir. Bu olur nə? Artıq bunun leksik mənası, yəni ağlımıza gələn mənası. Və ya buna bir başqa deyə bilərik nəyi? Ə, dəniz. Dəniz deyəndə nə ağlımıza gəlir? Dəniz. Aha, sudan ibarət olan, su toplusu olan bir yer, yəni bir coğrafi yer. Bu adlanır artıq nə? Sözün leksik mənası. Bəs yaxşı, qrammatik məna nədir? Qrammatik məna onun ifadə etdiyi, onun bildirdiyi nitq hissəsi, sualı, cümlə üzvü və sair. Yəni qrammatik cəhətdən bildirdikləri isə qrammatik mənası adlanır. İlk öncə başlayaq elə alma sözündən başlayaq. Alma. Hansı sual cavab verəcək? Nə? Alma. Bu artıq qrammatik mənasıdır. İsim olacaq. Alma sözü isə artıq cümlə üzünə görə tamamlıq vəzifəsinə çıxış edə bilər. Yəni adlıq halda olduğu zaman mübtəda vəzifəsinə çıxış edə bilər. Yəni burada hər halından deməli, yəni cümlə üzvü ola bilər. Deməli hansı cümlə üzvü olduğunu isə tapırıq. Bu da olur nə bunun qrammatik mənası. Sonra keçək bu sözün qrammatik leksik mənasını dedik. Ondan sonra bütün sözlərin desək ki, burada bütün sözlərin leksik mənası var. Xeyr, yanlışdır. Buna nələr aiddir? Köməkçi nitq hissələrini keçəcəyik. Köməkçi nitq hissələri. Köməkçi nitq hissələrinin leksik mənası olmur. Köməkçi nitq hissələrinin sadəcə hansı mənası olacaq? Qrammatik mənası. Yəni desək ki, bütün sözlərin leksik mənası var. Xeyr, yanlışdır. Bütün sözlərin leksik mənası yoxdur. Ancaq desək ki, bütün sözlərin qrammatik mənası var. Düzdür, qrammatik mənası olur. Aha. Sonra buradan nə deyək? Bəzən omonim sözlər leksik mənasını izah üsulu deyil. Bunu da deyək. Yaxşı, bir şey deyək ki, buradan nəyi? Biz sözün leksik mənasını tapmağın yolları var. Hansı yollarla tapırıq leksik mənanı taparkən? Birincisi, dörd yol var. Sözün məzmununu, əlamət xüsusiyyətini izah etməklə, yəni ilk olaraq sözü izah etməklə belə yazıram. Leksik mənası tapmanın yolları bunlar. Sözü izah etməklə. İkinci olaraq antonimini tapmaqla. Sonra üçüncü olaraq verilən sözün sinonimini, yəni yaxın mənalı sözünü tapmaqla. Aha. Dördüncü isə sözü əgər söz düzəltmə və ya mürəkkəb sözdürsə, bax bu sadə sözə aid deyil. Söz ya düzəltmə ya da mürəkkəbdirsə, bunu tərkib hissələrinə ayıraraq.
Həqiqi xəttimi oxuya biləcəksiniz. Tərkib hissələrinə ayıraraq tapırıq. Bunun indi hər birinə bir misal çəkək deyək. Bunu məsələn sözün izahını verməklə bayaq elə alma sözünü dedik. Ondan əlavə başqa sözlər də deyə bilərik. Məsələn buna deyək ki, e, zəmi nədir? Zəmi əkin yeri, tarladır. Məsələn bunu zəmi deyə yazaq. Zəmi nədir? Tarla. Hə, bu bunun elə öz sözün mənasını izah etməklə. Antonim tapmaqla deyək. Məsələn, verilib dost. Dost sözünü tapmaq üçün antonim tapmalıyıq, düşmən. Deməli, bu sözün leksik mənasını antonim köməyi ilə tapa bilərik. Sonra müxtəsər sözünü məsələn verə bilərlər sinonimə. Müxtəsər sözün leksik mənasını tapmaq üçün onun sinonimdən istifadə edə bilərik. Qısa, yığcam. Müxtəsər sözü qısa, yığcam deməkdir. Ondan sonra düzəltmə sözlərin tərkibini isə necə ayıra bilərik və ya mürəkkəb sözlərin. Buna bir misal yazaq. Məsələn, uca, boy. Bunu parçalayırıq. Uca başqa bir söz, boy başqa bir söz formasında. Bunu artıq parçalayırıq da. Boyu uca deməkdir. Artıq uca hündür mənasında, boyda insan boyu mənasında. Yəni hündür boy, boylu, buxunlu, boyu uca mənasında artıq mənası tapılır. Aha. Bunda dedik. Bəs yaxşı, bizə sual verilsə ki, omonim, bəs bunları tapmaq üsuldurmu? Xeyr. Bunu bir yadda saxlamaq lazımdır ki, omonim sözün leksik mənasını tapmağa iştirak eləmir. Omonim olmur. Bunu da belə yazaq. Omonim iştirak eləmir. Sonra indi keçirik sözün həqiqi məcazi mənasına. Sözün həqiqi məcazi mənası. Sözün ilkin və ya əsas mənası olan məna həqiqi məna adlanır. Sonradan qazanılan törəmə məna isə onun məcazi mənası olur. Məcazi qazanmaq üçün söz ona aid olan əlamətlərdən birini və ya bir neçəsini itirməlidir. Məcaziləşmə o zaman baş verir ki, hər hansısa əlamət, hərəkət və sair köçürülür ya bənzədilir. Bu formada artıq məcazilik yaranır. Yəni məcazi məna yaradılır. Məsələn, gəlin bir şey deyək. Ən rahat misallardan biri. Biri var isti sözü. İsti sözü necə ola bilər? İsti su formasında həqiqi mənada. Bir də deyirəm ki, isti münasibət. İsti münasibət. Yəni nə bilim, isti e, belə elə münasibət daha uyğun gəlir. İsti münasibət. Məsələn, isti su həqiqətən varmı? Var. Bəli. Həqiqətən var. Bəs yaxşı, isti münasibət həqiqətən varmı? Xeyr, isti münasibət necə ola bilər ki? Bu artıq olacaq onun törəmə mənası, yəni məcazi mənası. Buna eyni qayda ilə məsələn çəki sözünü, məsələn yüngül sözünü deyə bilərik. Mhm. Yüngül deyirik. Bir var deyirəm ki, yüngül, yüngül adam. Aha, bax bunu iki formada fikirləşəcəyik indi artıq. Yüngül adam. Bir var bunu çəki formasında fikirləşək. Çəki mənasında ağırlığı az mənasında yüngül adam. Bir də deyirəm xasiyyət cəhətdən. Xasiyyət cəhətdən artıq olur necə? Yüngül adam məcazi mənalı. Deməli, birinci mənası həqiqətən çəki insan yüngül ola bilər, ağırlığı az ola bilər. Bu olacaq həqiqi mənası. Yüngül xasiyyət mənasında isə, yüngül adam, yəni yüngül xasiyyətli adam mənasında isə olacaq necə? Məcazi mənada. Sonra bunu da bildik. Keçək indi burada məcazilikdə, həqiqilikdə rahatlıqla tapa bilərik. İndi keçirik nəyə? Çox mənalı və tək mənalı sözlərə. Tək mənalı və çox mənalı sözlər. Yalnız bir leksik mənası olan sözlərə tək mənalı sözlər deyilir. Məsələn, buna deyə bilərik. Dənizçi, ondan sonra gəmi, nə bilim, sonra pencək və s. də çoxdur belə sözlər artıq hamısını yaza bilmərik bunların. Bunlar necə sözlər olacaq? Tək mənalı sözlər. Tək mənalı. Bir də var ki, artıq çox mənalı olan sözlər. Çox mənalı sözün çox mənalı olması onun məcazi məna bildirməsinə əsasən müəyyən edilir. Yəni necə? Sözün bir mənası həqiqi, o biri mənaları isə məcazi məna təşkil edəcək.
Amma ilkin mənadan uzaqlaşma olmayacaq. Yəni olduğu məna qalacaq, əsas mənanı ifadə edəcək. Sadəcə məzacilik bildirəcək. Necə deyək buna? Məsələn, baş sözünü deyə bilərik. Baş. Gəl həqiqi mənasını deyək. Necə olacaq? İnsanın başı. Yəni insanın başı hardadır? İnsan vücudunun ən yüksək hissəsində, ən yuxarı hissə deməkdir mənasında. Baş sözü, məsələn, deyəcəm ağacın başı. Bu mənada artıq gördüyünüz ən yüksəyi nəzərdə tuturuq. Ağacın başına çıxmaq, yəni yuxarıya, hündürə doğru çıxmaq. Bir də deyirəm məsələn, şkafın başı. Burada da artıq nəyi nəzərdə tuturuq? Burada da şkafın başlayanda ən yüksək hissəni nəzərdə tuturduq. Deməli, sözlərimiz nə idi? Bir mənası həqiqi, digər mənaları isə məcazi mənada işlədilir və ilkin mənadan uzaqlaşmamaq istəyilir. Buna ayaq sözündə deyə bilərik, göz sözündə deyə bilərik, ondan sonra burun sözündə deyə bilərik və s. çoxdur bu cəhət belə sözlərimiz. Deməli, buradan başqa bir şey də deyək ki, əgər burada insanın başı və bir belə baş sözünü qoyub da belə qoysa ki, həm insanın başı, bir də məsələn inəyin başı. Sizə desə ki, bu halda bu çox mənalıdır. Xeyr, bu halda bu çox mənalı deyil. Nəyə görə? Çünki həqiqətən də insanın başı var, canlı varlıqdır. İnəyin də həqiqətən başı var. Deməli, hər iki mənada həqiqidir. Bu mənada bu olacaq həqiqi mənalı. Yəni məcazilik yoxdur. Çox mənalı deyil. Bu mənada artıq həqiqi olur. Lakin burada insan sözünün və ya inək sözünün hansısa birini silsələr, yerinə burdakılardan birini götürüb qoysalar, o zaman olacaq çox mənalı söz. Sonra çoxmənalı sözlər daha çox isim, sifət, feillərdə olur. Məsələn, bir var diş, uşağın dişi, diş. Hə. Bir var uşağın və ya insanın dişi, bir də var darağın dişi. Bax gördünüz, hər ikisində də diş insan ağzında da necə olur, artıq daraqda da necə olur. Yəni ilkin mənadan uzaqlaşmayıb, lakin darağın həqiqətən dişi olmaz axı. Bu zaman olacaq nə? Məcazi mənalı söz. Buna şirin sözünə deyə bilərik. Məsələn, bir var şirin meyvə, həqiqətən var. Bir də deyirəm şirin söhbət. Şirin söhbət ola bilərmi? Xeyr, şirin söhbət ola bilməz. Buradan da bunu deyirik. Mhm. Deməli, buradan bir şey də deyək ki, çoxmənalı olan sözlər eyni nitq hissəsinə aid olmalıdır. Yəni, isimdirsə isim, hər iki mənası da, sifətdirsə sifət, feildirsə feil kimi. Buna birini misal olaraq deyək nəyi? Məsələn, lövhə sözüdür. İndi çox belə hər birindən bir misal çəkirəm ki, yadda çoxmənalılıq qalsın. Lövhə bir var, e, ağ taxta mənasında və ya da nə lövhə, məsələn, taxta mənasında lövhə həqiqətən olan və hansı sual cavab verəcək? Nə lövhə? Yəni isim. Nitq hissəsi olaraq isim olur. Bir də deyirik ki, lövhə yaz lövhəsindən başqa, bir də deyirəm təbiət lövhəsi, nə bilim, həyat lövhəsi deyək ya da ki belə, ya təbiət lövhəsi yazaq. Təbiət lövhəsi. Təbiət lövhəsi mənasında da eyni qayda ilə yenə olacaq. Nə təbiət lövhəsi? Nə yenə olacaq. İsim, təbiət lövhəsi. Sadəcə olaraq bu mənada məcazi mənalıdır. Bu mənada isə həqiqi mənalıdır. Və bu söz necə söz adlanır? Çox mənalı söz. Və bütün çox mənalı sözlərdə eyni nitq hissəsi olmalıdır. Yəni bir tayı feildirsə, digər tayda feil olmalıdır. Bir tayı isimdirsə, digər tayda isim, bir tayı sifətdirsə, digər tayda sifət olmalıdır. Sonra çoxmənalı sözlərə aid bəzi sözlər var ki, onları hamısının bir neçəsini deyək. Məsələn, qol sözüdür, sonra dil sözüdür, diş sözüdür, sonra boğaz sözüdür, ayaq sözüdür, ətək sözüdür, sonra baş sözüdür, kök sözüdür. Mən qalanlarını belə şifahi olaraq saya bilərəm. Üz sözüdür, sonra göz, nə bilim kitab, buna həyat kitabı mənasında məcazi olur. Sonra məktəb, sonra maşın, yol,
yol, şirin, acı və sair. Qayda kitabında var bunlar, hər qayda kitabında olur. Və sair. Bunlar olur necə sözlər? Çox mənalı sözlər. Yaxşı, buradan bir başqa şeylərə deyək. Frazeoloji birləşmələr məcazi mənada olurlar. Bax, frazeologiyanın keçəcəyik. Frazeoloji birləşmələr məcazi mənada olur. Amma bütün məcazi mənalar olan sözlər frazeoloji birləşmə deyil. Bunu da bir yadda saxlamaq lazımdır. Bunu da buradan deyim. Frazeoloji birləşmələri keçəndə buna da bir toxunarıq. Hələ ki bunu deyək sonrasında. İndi keçirik hansına? Homonimlərə. Homonimlər nədir? Məna bir-birindən tamamilə fərqlənən deyilişi, yazılışı, vurğusu, başlanğıc forması eyni olan sözlərə homonimlər deyilir. Yəni başlanğıc forma eyni olmalıdır, vurğu da eyni olmalıdır. Bu cəhətdən bunu deyil. Məsələn, homonimlər nədir? İlk öncə bunu bir misalla göstərək. Məsələn, don. Don sözüdür. Don bir var geyim mənasında don. Bir də var donmaq mənasında. Baxın, don sözü hər ikisində də eyni cür yazılıb, eyni cür tələffüz olunur, vurğusu eynidir, hər ikisində başlanğıc forması eynidir və bu söz necə söz adlanır? Homonim sözlər adlanır. Bunu deyək. İndi homonimlərin əsas xüsusiyyətlərini sayaq. Homonimin əsas xüsusiyyəti nədir? Homonimin əsas xüsusiyyəti bir-biri ilə mənaca əlaqəsi olmayan sözlərdən ibarətdir. Məsələn, şam sözü var. Şam. Bir var axşam mənasında, yəni məsələn deyirlər ya, şam yeməyi yeyərik. Məsələn, axşam yeməyi mənasında. Bir də var şam, ağac mənasında. Və ya o yanan şam mənasına götürə bilərik ki, yanan şam da artıq bu homonim formasında olur. Sonra homonimliyi təşkil edən sözlər həm eyni nitq hissəsi ola bilər, həm də müxtəlif nitq hissəsi ola bilər. Yəni çoxmənalılarda necə idi? Yalnız eyni nitq hissəsi olurdu, amma homonimlərdə elə deyil. Eyni nitq hissəsi, həm eyni nitq hissəsi də ola bilər, həm müxtəlif nitq hissəsi də ola bilər. Yəni elə bir qayda yoxdur ki, eyni olsun və ya müxtəlif olsun. Yəni hər ikisi də ola bilər. Sonra homonimlərin tərəflərini təşkil edən sözlər quruluşsa düzəltmə də ola bilər. Məsələn, buna yara sözünə deyə bilərik. Məsələn, əlimdə yara var. Yara. Necə olacaq söz? Yar sözün kökü aleksik. Bir də deyirəm ki, xalqın işinə yara. Yaramaq mənasında sözün kökü elə yaradır. Amma demişik biz bayaq nə dedik? Başlanğıc forması eyni olsun. Burada da başlanğıc forması yaradı. Burada da başlanğıc forması yaradı. Deməli, yara sözü bu formada, bu mənada olur homonim söz. Ondan sonra buradan bir şey də deyək. Hə. Homonimlərimiz çoxmənalı sözlərlə oxşardır. Necə? Yəni çoxmənalı sözlərdə eyni cür yazılır, eyni cür deyilir. Mənaları ancaq bir-birinə bənzərdir, yəni oxşar olur. Bir-birindən fərqlənmir. Amma homonimlərdə deyilişi ilə yazılışı eyni olur, məna fərqli olur və məcazilik olmur. Həqiqi olur onun mənalarının hər biri. Ha, bunu da buradan deyək. Sonra leksik homonimlər iki yerə bölünür. Bir, belə qoy yazaraq göstərim. Homonimlər iki yerə bölünür. Bir, leksik homonimlər, bir də qrammatik homonimlər. Bəs bunlar nədir? İndi bunu deyək. Leksik homonimlər müxtəlif leksik mənaları ifadə edir. Yəni, yalnız əsas nitq hissəsi olur. Hansılardır əsas nitq hissələrimizdə? İsim, sifət, say, əvəzlik, feil, zərf. Əsas nitq hissəsi olaraq. Qrammatik homonimlərimiz isə biri əsas, digər köməkçi hissəsi olur. Köməkçi hissələrimiz də hansılar idi? Qoşma, bağlayıcı, ədat, modal söz, bir də nida. Aha, bunu deyirik necə? Qrammatik homonimlik. Deməli, hər iki mənası da əsas nitq hissəsi olanda, yəni isim isimdirsə və ya isim sifətdirsə, feil nə bilim saydırsa, məsələn min sözünü götürək elə burdan. Min. Bir var say kimi min. Bir də var məsələn nəyisə minmək, ata minmək mənasında. Minmək feil kimi. Bu olur necə? Artıq leksik homonim. Çünki hər iki məna tayda əsas nitq hissəsidir. Bir də var deyirik, buna hansını deyək?
Kimi sözünü. Elə bunu sarıyı da deyə bilərik. Kimi. Bir var ki, kimi əvəzlik kimi, qeyri-müəyyən əvəzlik kimi və ya sual əvəzlik olsa orada olmayacaq. Qeyri-müəyyən əvəzlik kimi, qeyri-müəyyən əvəzlik kimi. Bir də var kimi qoşma kimi. Artıq bax bu formada olduqda, yəni bir mənası əsas nitq hissəsi, bir mənası köməkçi nitq hissəsi olanda bunlar adlanır necə? Qrammatik omonimlər. Aha, buradan da keçdik. Omonim bəzi sözlərimiz var ki, o sözlər omonimlərə çox oxşuyur, lakin omonim deyillər. Bunu buradan deyək. Məsələn, var belə sözlər necə? Bir hərf fərqindən fərqlənən sözlər. Bu sözlər olur paronimlər. Məsələn, necə sözlərdir? Bir var mətn, bir də var mətin. Məsələn, bir-birinə görəndə oxuduğumuz zaman bənzəyir omonimə, lakin omonim deyillər. Bunlar adlanır nə? Paronimlər. Adlarını siz yadda saxlamasanız olar. Əsas odur məlumatınız olsun. Paronimlər. Bunlar bəs hansı mənadadır? Mətn sözü oxuduğunuz mətn mənasında, yəni kitabda oxuduğunuz yazı mənasında, belə yazı yazıram başa düşün. Mətn sözü isə dözümlü, davamlı deməkdir. Bir hərflə mənası dəyişən sözlərdir bunlar. Məsələn, buna başqa nə deyə bilərik? Atlas, bir də atlaz z ilə. Məsələn, biri s iləndir, biri z iləndir. Bunun da mənası dəyişir. Biri parça mənasındadır, biri isə atlas coğrafi xəritə mənasındadır. Bunlar da olur. Sonra əmr sözüdür. Bir var əmr, bir də var əmir. Ondan sonra xeyir sözü var. Bir var xeyir, yox mənasında. Bir də var xeyir vermək ilə. Xeyir vermək də xeyirli, faydalı deyək. Fayda. Xeyir, fayda. Ondan sonra əsr sözü var. Əsr bir var 100 il mənasında, bir də var əsir. Kiməsə əsir düşmək mənasında. Ondan sonra nikah, nicah sözləri var. Məsələn, nikah var, nicah var. Bunlar da artıq bir hərflə mənası dəyişən sözlər, omonim sayılmır. Sonra bunu dedik. Sonra belə sözlərdən ayar var. Yazılışı ilə deyilişi, yazılışı eyni olsun, lakin vurğusuna görə fərqlənən sözlər var. Bunlar necə adlanır? Omoqraflar adlanır. Məsələn, alma sözü. Baxın alma sözünə. İki formada fikirləşilir. Bir var alma, bir də var deyirəm ki, alma. Artıq bu formaya baxın. Bir mənada artıq meyvə kimi işlədilir. Bir mənasında isə nə isə alma. Yəni inkar mənasında işlədilir. Bu da olur necə sözlər? Omoqraf sözlər. Buna bənzər çox sözlərimiz var. Məsələn, əkin sözüdür. Yəni bunlar omonim sayılmır. Bax, bir də deyirəm, omonim deyil bu sözlər. Qeyd olaraq götürün, yadınızda qalsın. Məsələn, bir var əkin, bir də deyirəm ki, əkin. Bu mənada. Əkin deyəndə artıq olur feil mənası. Bir deyirəm əkin. Nə əkin isim kimi olur? Bu mənada da olmur. Sonra səpin sözü var. Səpin vurğusu birə düşəndə. Vurğusu birə düşəndə. Səpin deyəndə feil kimi səpin əmr şəklində bildirim ki, səpin. Nə səpin isim kimi olur? Buna bir başqa söz gəlin sözünü də deyə bilərik. Bir var gəlin, bir də var gəlin. Gəlin. Bir var deyirəm gəlin, bir də deyirəm gəlin. Burada da artıq necə sözlər adlanır? Vurğusuna görə dəyişən sözlərdir ki, bunlar da omonim sayılmırlar. Bu sözləri yadda saxlayın ki, omonim deyil. Sonra xüsusi isim kimi olandadır. Bunlar məsələn sayılırlar. Necə? Xüsusi isim olanda bir mənası insan adı, bir mənası isə normal gül adımı olsun və ya hər hansısa bir işlənən söz olsun. Bunlar omonim sayılmır. Məsələn, alim sözü. Bir var alim, professor, alim, yəni dərəcə mənasında, elmilik dərəcəsi mənasında alim. Bir də var insan adı kimi alim. Bunlar omonim deyil. Bunu yadda saxlayın. Sonra çiçək sözü olsun. Bir gül mənasında, gül, çiçək mənasında, bir də insan adı mənasında çiçək. Bunlar omonim sayılmaz. Ondan sonra mehriban sözü olsun.
Biri var insan adı mənasında mehriban. Bir də var mehriban necə mehriban sifət kimi, yəni mehriban münasibət mənasında. Omonim deyil. Buna çox sözlər deyə bilərik də. Artıq bu barədə sözlər testlərdə qarşınıza çıxacaq. Sonra bir şey də deyək sizə. E, Tələffüzü ilə yazılışı eyni olan, lakin başlanğıc forması fərqli olan sözlər var. Bunlar da adlanır omoform, yəni omonim olmurlar. Məsələn, birə sözünü götürə bilərik. Məsələn, evdə birə var idi. Bax deyirəm ki, evdə birə var idi. Bir də deyirəm ki, 15-i birə vurdu. Məsələn, 5-i, yəni 15 deməyək, 5-i birə vurdu. Bayaq tərifdə nə dedik? Deyilişi, yazılışı, vurğusu, başlanğıc forması eyni olan. Burada baxın, evdə birə var idi sözündə. Sözün kökü nədir? Elə birədir. Başlanğıc forması da birə sayılacaq. Başlanğıc forması bu altdan çəkdiyimiz işarə başlanğıc formasıdır. Üstdən çəkdiyimiz isə kökdür. Altdan çəkdiyimiz başlanğıc forması eyni olmalıdır. 5-i birə vurdu sözündə isə bir sözün kökü qrammatikdir və başlanğıc forması birdir. Yəni sözün leksik şəkilçiyə qədər, qrammatik şəkilçiyə qədər olan hissəsi sözün başlanğıc forması adlanır. Bu da olur nə? Bura kimi. Deməli, bir sözdə başlanğıc formam, belə başlanğıc forma yazıram. Birə sözüdür. Burada isə başlanğıc forma bir sözüdür. Bu sözlər onda omonim yox, homoform sayılır. Adlarını yadda saxlamasanız da olar. Yenə deyirəm, vacib deyil. Amma əsas odur mənasını, məğzini biləsiniz. Sonra yazılışınla məsələn tələffüzü fərqli olan sözləri var ki, hansılardır? Məsələn, bunlar omonim sayılmırlar. Hansı sözlərdir ki, yazılışla deyilişi fərqlidirlər. Məsələn, nərə sözü. Hı -hı. Ondan sonra əyan sözü, bəzən sözü, dava sözü. Bunlar artıq necədir? Omonim sayılmırlar. Mhm. Bunları da yadda saxlayaq. Sonra çoxmənalı sözlərlə omonimləri var ki, elə sözlərimiz var ki, həm çoxmənalı söz kimi işlənir, həm də omonim kimi işlənirlər. Omonimlər dediyimiz kimi, yəni həqiqi mənada olur, yəni məcazilik olmur. Lakin çoxmənalıqda isə məcazilik olurdu. Amma bəzi sözlərimiz var ki, həm çoxmənalı ola bilir, həm də yerinə görə omonim ola bilir. Buna hansını deyə bilərik? Məsələn, e, nə deyək? Dolu məna, dolu sözünü deyək. Məsələn, dolu. Bir var, yağan yağış mənasında dolu. Bir də dolu qab mənasında. Bu olacaq omonim. Bir də dolu sözünü dolu qab mənasında götürək, qab mənasında da götürək, hə, dolu qab mənasında yenə həqiqi formada. Bir də məcazi kimi götürək, dolu insan. Yəni kök mənasında artıq olacaq necə? Çox mənalı söz. Deməli dolu sözü həm omonim ola bilir yerinə görə, həm də çox mənalı ola bilir. Bunu sadəcə nə etmək lazımdır? İşləndiyi yerdə seçmək lazımdır. İndi belə sözləri həm omonim, həm də çox mənalı olan sözlərin bir neçəsini yazaq. Hansılardır? Üz, sonra qaş, burun, oxuya biləcəksiniz bilmirəm. Boğaz, sonra dil, qol. Məsələn, elə qol sözünü də deyərəm, dil sözünü də deyərəm mənalarını, boğazı da. Qol, bel, kök, sonra doluyu dedik. Dolu yazaq yenə. Dolu, tut, sonra yar, yol, düz, yay, inci, quru, sonra az, at, sat, al, at,
saç və sair. Bu sözlər var ki, deməli bunlar həm omonim kimi, həm də çoxmənalı söz kimi düşünülə bilirlər. Sonra sözlərimizdə dediyimiz kimi başlanğıc formaya omonimlər tapdığımız zaman əsasən başlanğıc formaya fikir verməliyik. Nələr olur, nələr olmur deyə. İndi burada da özünüz ekran dayandırıb da qeyd olaraq götürərsiniz. Mhm. Sonra dediyimiz kimi omonimlər müxtəlif nitq hissəsi də ola bilər, eyni nitq hissəsi də ola bilər. Burada bir fərqlilik yoxdur. Sonra köhnəlmiş sözlər qalır, sinonim, antonim olur. Aha, bunları sinonim, antonimlə deyək, elə məncə yekunlaşdıraq dərsi. Sinonimlər nədir? Yazılışı və deyilişi müxtəlif olan, lakin eyni və yaxın mənaları bildirən sözlər sinonim adlanır. Çox rahat. Yaxın mənalı sözlərə və ya eyni yaxın, deyilişi və yazılışı tamamilə fərqli olacaq. Lakin mənaları yaxın olan sözlərə və ya eyni olan sözlərə nə deyilir? Sinonimlər. Bunları indi yazaq. Hansıları deyə bilərik? Məsələn, böyük sözü. Böyük sözün sinonimi nədir? İri, yekə. Bax, bunu bənzərini tapırıq da. Məsələn, uca sözünün mənası nə olacaq? Uca, hündür. Düzdürmü? Ondan sonra odlamaq sözü olsun. Bu feil, bir dənə feil yazaq. Odlamaq. Odlamaq sözünün yaxın mənası nə olacaq? Alışdırmaq, yandırmaq. Bax, bu qədər bəsit, rahat. Deməli, sinonimlər eyni nitq hissəsi olmalıdır. Yəni, müxtəlif nitq hissəsi ola bilməz. Hər bir mənası necə nitq hissəsi olacaq? Eyni nitq hissəsi. Yəni, burada gördüyünüz böyük sözü nədir? Necə? Sifətdir. İri nədir? Necə? Sifətdir. Yekə? Sifətdir. Eyni qayda odlamaq feildir. Alışdırmaq feildir. Yandırmaq feildir. Yəni, eyni nitq hissəsi olmalıdır sinonimlər. Sinonimlərdə omonim kimi həm leksik, həm də qrammatik homonim olur. Leksik homonim demişdik ki, əsas nitq hissəsi olan hər iki məna tayda əsas nitq hissəsi olan. Lakin qrammatik homonim nə idi? Yəni köməkçi nitq hissələrinin sinonimliyidir. Bunu da buradan deyək. Qrammatik sinonimlər şəkilçi və ya köməkçi nitq hissələrinin sinonimliyidir. Məsələn, kimi sözüdür ki, kimi sözü qədər mənasında, qədər formasında, sonra tək sözündən, qoşmalarından sinonimlik təşkil edir. Artıq bunu da deyək. Qədər sözü, kimi sözü qədər bir də tək mənalarından sinonimlik təşkil edir. Ondan sonra buradan bir şey də deyək ki, bəzi şəkilçilər var ki, onlarla yaranan sözlər sinonimlik təşkil etməz. Bax, bunlar testdə qarşınıza çıxacaq. Hansılardır ki, məsələn, bisavad sözü var. Burada kök eyni olmaq məsələsi olacaq da. Bisavad sözü var. Bir də savadsız sözü var ki, bu sözlərdə savad da hər iki sözün də kökü. Sadəcə şəkilçilərdir ki, burada bu şəkilçilər eyni köklü, yəni sözlər eyni köklü sözlərdir. Lakin sinonim hesab edilmirlər. Çünki tərkibində leksik şəkilçi var və sinonim hesab edilə bilmir. Ya bu fikir yanlışdır. Buranı necə deyim? Tam fikrimi çatdırım qoy sizə. Burada desə ki, bizə tərkibində leksik şəkilçi var deyə, bunlar sinonim hesab edilmir. Xeyr, yanlışdır. Burada sadəcə olaraq bisavadla savadsız sözləri yaxın mənalar ifadə edir. Bax, yaxın məna ifadə edir. Lakin sinonim deyillər. Buna bisavad da ola bilər, baməzə, məsələn, bisavad savadsız formada, sonra baməzə məzəli formasında. Bu sözlər sinonim deyil. Lakin buna sinonim olmaq səbəbi leksik şəkilçilər də olmaq deyil də. Yəni sadəcə bunların kökü eynidir və kök eyni olduğu üçün də biz bunları belə götürmürük. Yəni necə deyim? Eyni köklü olduqları üçün kökləri hər ikisində də baxın bir də vurğulayım. Baməzə ilə deyim bunu bu səfər. Baməzə, bir də məzəli. Hə. Məzəli sözü. Burada hər ikisində kökü məzədir.
Sadəcə birində bal leksik şəkilsizdir, birində li leksik şəkilsizdir. Hər ikisinin də kökü məzə sözü olduğu üçün bunlar sinonim deyil. Məsələn, testdə bizə cavab olaraq verəcəklər ki, təşriflərində leksik şəkilsi var deyə bunlar sinonimdir. Xeyr, o səbəb deyil. Sadəcə kökləri eyni olduğu üçün biz bunları sinonim kimi götürmürük. Bu da çatdımı? Mhm. Keçdik antonimlərə. Antonimlər nə idi? Antonim yazılışı, deyilişi müxtəlif. Mənaca bir-birinin əksi. Məsələn, ant, əks. Əks mənalı sözlərdir ki, bunlar da olur necə? Antonim sözlər. Eyni nitq hissəsi olmalıdır sinonim kimi. Bunu da qeyd edim. Eyni nitq hissəsi. Hər iki tərəfdə eyni nitq hissəsi olmalıdır. Məsələn, başlayaq. Ağ. Ağın əksi nədir? Qara. Sonra sağ. Sağın əksi nədir? Sol. Sonra buna nə deyir? Acının əksi nədir? Şirin. Ondan sonra bu formada artıq çiy. Çiyin əksi nədir? Bişmiş. Burada artıq necə olacaq? Bunlar olur nə? Ay, bunu çiy bişmiş yazdım yadıma çıxdı. Bunlar hə, bu deyil. Mən qarışdırdım hə. Acı, şirin. Bunlar olur nə? Antonim sözlər. Sonra antonimlər də sinonimlər kimi iki qrupa bölünür. Antonimlər, bir də qrammatik antonimlər. Leksikomonimlər əks leksik mənaları ifadə edir və yalnız əsas nitq hissələrinə aid olur. Qrammatik homonimlər isə şəkilçi və köməkçi nitq hissələrinin antonimliyidir. Buna l-sız şəkilçilər daha çox göstəriləcək. Məsələn, nələr? Bir var deyəcəklər yağlı, bir də yağsız. Burada baxın, hər iki sözün kökü də yağdır. Lakin yağlı gördüyünüz çox yağlı mənasında, yağsız da tamamilə yağsız mənasındadır. Əksdir bir-birinə. Amma burada sözlər əks deyil ha. Şəkilçilər əksdir. L və s şəkilçidir. Bir-birinə əksdir və bunlar necə adlanacaq? Qrammatik antonimlər. Bu sözlərimiz də adlanır qrammatik antonimlər. Sonra eyni köklü olduqları zamanda, məsələn, deyirik də, eyni köklü sözlər də antonim ola bilməz. Buna bir misal olaraq götürə bilərik nəyi? Basəfa, bayaq sinonimdə dediyimiz tipdədir də, yəni basəfa, bir də səfasız. Hə. Baxın, burada səfa da sözün köküdür, burada səfa sözün köküdür. Sadəcə şəkilçilərdədir antonimlik. Yəni burada heç bir antonimlik yoxdur. Kök eyni olduğu üçün antonim yoxdur. Sonra inkar şəkilçisi var. Maikidir, yəni ma mə şəkilçisi. Bu şəkilçi antonimlik yaratmır. Məsələn, deyərəm ki, sizə bax sözünün antonimini deyin. Durub mənə qayıdıb desəz ki, bax, baxma. Xeyr, bu antonim sayılmaz. Yəni inkar şəkilçisi antonim yaratmır. Bunu da buradan vurğulayaq ki, antonim yaratmır. Sonra ümumilikdə hələ ki bu qədər bu barədə. Bundan sonraki izahda isə digər yarımçıq qalanlar, yəni frazeoloji birləşmə, termin, dialektizm, sonra köhnəlmiş sözlər haqqında da məlumat verərik.